21 iyul cümə günüdür. Saatlar 10 tamamı göstərir. Salam Bakudasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Əsas dünya və ölkə gündəmindən danışacağıq. Həm saatın ən son, ən vacib xəbərlərindən, həm də ümumiyyətlə ötən gün baş verənlərdən bir qədər danışacağıq sizinlə. Diqqətiniz bizdə olsun ki, yeni informasiyaları da qaçırmayasınız. Əziz tamaşaçılar, ölkənin siyasi gündəmindən başlayaq. Davamında Rusiyadan və Ukraynadan çox maraqlı xəbərlər var. Deməli, Prezident İlham Əliyev dünən məhz Xocalı rayonuna səfər etdi. Dövlət başçısı işğaldan azad edilmiş Çanaqçı və Sığnaq kəndlərində olub. Baxırıq. Prezident İlham Əliyev Xocalı rayonunun işğaldan azad edilmiş Çanaqçı və Sığnaq kəndlərində oldu. Salam Bakudasız. Davam edirik buraxılışımıza. Əziz tamaşaçılar, Xarici İşlər Nazirliyi Ermənistan Baş Nazirinin hökumət iclasında çıxışı zamanı səsləndirdiyi iddialara cavab verib. Bildirilib ki, Nikol Paşinyanın iyulun 20-sində hökumətin iclasındakı çıxışında Laçın yolu ilə bağlı son 8 ay ərzində təkrarladıqları iddianı bir daha xüsusi vurğulaması Ermənistanın bu məsələdən siyasi məqsədləri üçün istifadə etməklə yanaşı, son zamanlar irəliləməkdə olan sülh müqaviləsi danışıqlarına maneçiliyi törətmək niyyətini nümayiş etdirir. İzləyək. Vətən müharibəsindən sonra Laçın yolunda Ermənistan tərəfindən aparılan qeyri-qanuni fəaliyyət sübut olunaraq, bu fəaliyyətin dayandırılmasına Azərbaycan tərəfindən çağırışlar edildiyi hər kəsə məlumdur. Bu fəaliyyətə məhəl qoyulmaması nəticəsində Azərbaycan tərəfi beynəlxalq hüququn norma və prinsipləri, eləcə də Azərbaycan qanunvericiliyi çərçivəsində Laçın sərhəd buraxılış məntəqəsini yaradaraq son bir neçə ay ərzində həm yüklərin, həm də erməni sakinlərin şəffaf və tənzimlənən qaydada keçidini təmin edib. Bu xüsusda məntəqənin mövcudluğunun yolun bağlanması kimi təqdim edilməsi tamamilə yanlış yanaşmadır. Hətta Beynəlxalq Ədalət Məhkəməsi 6 iyul tarixli qərarı ilə Ermənistan tərəfinin məntəqənin aradan qaldırılması ilə bağlı müraciətini yekdilliklə rədd edərək bu iddianın əsassız olduğunu təsdiq etdiyi məlumdur. Ermənistan tərəfinin 15 iyun tarixində məntəqəni atəşə tutması, Azərbaycan sərhədçisini yaralaması, qaçaqmalçılıq cəhdləri etməsi Ermənistanın son 30 ildə Azərbaycan ərazilərinə qarşı təcavüzü və qeyri-qanuni fəaliyyəti davam etdirmək niyyətini göstərib, bununla Laçın məntəqəsinin labüdlüyü bir daha təsdiqlənib. İndi Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin Azərbaycanın təklif etdiyi Ağdam-Xankəndi yolunun yüklərin daşınması üçün vacib olduğu fikrinə məhəl qoymayan Ermənistanın hər vəclə bu yoldan imtina etməsi bölgədə gərgin humanitar vəziyyət iddiasının əsassız olduğunu və qeyri-qanuni fəaliyyətlərini davam etdirmək niyyətlərini bir daha sübut edir. İzləyək.
Azərbaycanın bölgədə etnik təmizləmə həyata keçirmək istiqamətində addımlar atdığı barədə Ermənistan tərəfinin iddiası olduqca yanlış və təhlükəlidir. Azərbaycanlılara qarşı kütləvi qırğınlar və deportasiyalar həyata keçirilən Ermənistandan fərqli olaraq, Azərbaycan heç zaman erməni sakinlərə qarşı etnik təmizləmə siyasəti həyata keçirməyib. Qarabağ Azərbaycan ərazisi kimi tanıyan Ermənistan baş naziri erməni sakinlərinin Azərbaycana reinteqrasiyasını təşviq etmək əvəzinə diyaloqun hansı formada həyata keçirilməsinə dair şərtlər irəli sürməsi Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı addım kimi qiymətləndirilir və qəbul edilməzdir. Azərbaycan və Ermənistanın sərhədləri hansı çərçivədə limitasiya etməsindən asılı olmayaraq, Ermənistanın erməni silahlı qüvvələri tam olaraq Azərbaycan ərazisindən çıxarılmaq öhdəliyini yerinə yetirməməsi, əraziyə maliyyə dəstəyini davam etdirməsi və ərazi iddialarını müxtəlif məktublarda, bəyanatlarda və çıxışlarda vurğulaması şəraitində prosesin uğursuzluğa düçar olmasına çalışdığı hər kəsə aydındır və bu istiqamətdə manipulyasiyalar əsassızdır. Azərbaycan qeyd edilən istiqamətlər üzrə Ermənistanla sülh prosesinin təşəbbüskarı kimi bölgədə sabitlik və təhlükəsizliyin bərqərar olmasında maraqlıdır və danışıqlar prosesində fəal tərəfdir. Ermənistan sülhdə maraqlıdırsa, prosesə maneçilik törədən səylərdən təbii ki, əl çəkməli və sülhə heç olmasa bir addım yaxınlaşmağa cəhd etməlidir. Bax belə. İndi Azərbaycan hökuməti Ermənistandan Naxçıvanla həmsərhəd bölgədə iri metallurgiya zavodunun inşasının dayandırılmasını tələb edib. Nazirlər Kabinetindən bildirilib ki, məktub Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayevin adından Ermənistanın Ətraf Mühit Nazirinə ünvanlanıb. Bildirilib ki, iki ölkə arasındakı şərti sərhəddən bir neçə 100 metr aralıda yerləşən, Arazlayan yaxınlığında həyata keçirilən fəaliyyətlə bağlı müvafiq prosedura başlanılıb. Xüsusi vurğulanıb ki, ESPO Konvensiyasının 3.1-ci maddəsinə uyğun olaraq, Ermənistan qeyd olunan fəaliyyətin ətraf mühitə təsiri ilə bağlı Azərbaycanı xəbərdar etməyə borcludur. Lakin bu layihə ilə bağlı heç bir bildiriş olmayıb. Eyni zamanda Azərbaycan hökuməti layihənin transsərhəd təsiri ilə bağlı suallar tam aydınlaşdırılana və adekvat şəkildə baxılana qədər Ermənistandan zavodun tikintisinin dərhal dayandırılmasını tələb edib. Məsələ ilə bağlı BMT-nin Avropa İqtisadi Komissiyasının icraçı katibinə də müvafiq bildiriş ünvanlanıb. Davam edirik. Yaxın vaxtlarda demarkasiya işlərinin kartoqrafik əsaslarını dəqiqləşdirməliyik. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan iyulun 15-də baş tutan Brüsseldəki üçtərəfli görüşdən danışarkən deyib. O, Azərbaycan və Ermənistanın bir-birinin ərazi bütövlüyünü tanıdığını və sərhədlərin delimitasiyası və demarkasiyasını Almatı bəyannaməsi əsasında həyata keçirmək niyyətini təsdiqləyib. Baş nazirin sözlərinə görə görüşdə ərazi bütövlüyünün qarşılıqlı tanınması məsələsi diqqət mərkəzində olub. Sərhədlərin delimitasiyası 91-ci il Almatı bəyannaməsi əsasında aparılmalıdır, deyə Nikol Paşinyan bildirib əziz tamaşaçılar. Bax belə. İndi biz Ermənistan daxilinə bir qədər səyahət etdikdə isə erməni araşdırmaçı, jurnalist Qayani Zərgəryan Ermənistan ordusunda hökm sürən xaosdan danışıb və Müdafiə Naziri Surem Papikyanın fəaliyyətini kəskin tənqid edib. Müvafiq video müraciəti jurnalist özünün Facebook səhifəsində dərc edib. Jurnalistin sözlərinə görə, zabitlər rüşvət müqabilində sağlamı xəstə, xəstəni sağlam kimi qeydiyyata alıb xidmətə göndərirlər. Həmçinin bir çox əsgər sərxoş zabitlər tərəfindən çirkli hərbi geyimləri var deyə döyülürlər. Müdafiə Nazirliyinin məsul şəxslərinə nə qədər müraciət edilib, neçə dəfə məruzə edilib. 1000 dəfə də məsələ qaldırılıb ki, Basarkeçər ərazisində əsgərlərin adi yaşayış şəraiti, tualeti, duş kabinəsi yoxdur. Əsgərlər təbii ehtiyaclarını ödəmək üçün 400 metrdən çox məsafədə yerləşən kəndə piyada gedirlər. Bu barədə əsgərlərin valideynləri danışırlar, deyə jurnalist bildirib. Video müraciətinin sonunda Qayani Zərgəryan Surem Papikyana xəbərdarlıq eləyib ki, əgər o, Ermənistan ordusundakı problemləri ən qısa müddətdə həll etməsə, real təzyiqlərlə üzləşə bilər. Belə, bu da Ermənistan ordusunun, belə desək, fantastik inkişafı. Ermənistanda hərb sahəsində nöqsanlardan bu dəfə onlar özləri də danışırlar. Erməni hərbi ekspert Van Ambarsumyan Azərbaycanın qalib çıxdığı Qarabağ müharibəsini növbəti dəfə şərh edir. Ekspert bildirir ki, 30 illik işğal dövründə onların ordunu gücləndirmək üçün yetərincə şansları olsa da heç bir iş görməyiblər. İzləyək.
Ermənistanın qatarı gedib, nəsə etmək üçün artıq gecdir. Hamı bilirdi ki, müharibə olacaq. Bu müharibəyə hazırlaşmaq üçün yetərincə zamanımız da vardı. Ermənistan Qafqazın ən güclü silahlı qüvvələrindən biridir deyərək, yalandan dünyaya səs salmaqdansa müharibəyə hazırlaşmaq lazım idi. Güclü olmağımız barədə illüziyalar yaratsaq da, bir çoxumuz yaxşı bilirdik ki, əslində belə deyil. Ermənistan hakimiyyəti taktiki raket komplekslərinin 4 buraxılışını vəsait silah sursat alaraq, bunları paradda vətəndaşlara nümayiş etdirirdi. Beləliklə insanlar düşünürdülər ki, bizim güclü sursata malik silahlı qüvvələrimiz var. Heç kim bizi məğlub edə bilməz. Amma reallıq tamam başqaydı. Mən illər öncə bunları deyəndə, gizli problemləri üzə çıxaranda hamı mənə nifrət edirdi. Məndən pis rəftar edirdilər. Amma bunu ona görə deyirdim ki, Ermənistan indiki vəziyyətə düşməsin. Və Van Ambarsumyan əlavə eləyib ki, Ermənistan hakimiyyətinin bunu qəbul etməsi minlərlə cavanın qanı bahasına olsa da, Azərbaycan Respublikasının silahlı qüvvələri hər zaman Ermənistandan üstün olub. Belə. Əziz tamaşaçılar, buraxılışımıza davam edirik. Ermənistan hökuməti Niderlanddakı Daşnaksütun Baş Assambleyasının üzvü Aslan Aslanyanın ölkəyə buraxılmasına icazə verməyib. Bunu Daşnaksütun partiyasının üzvü erməni deputat Gigan Manukyan deyib. Onun adının Ermənistan hökumətinin qara siyahısına daxil olduğu deyilir. Aslanyan 5 saat havalimanında qeyri-müəyyən vəziyyətdə qalıb və pasportu əlindən alınıb. Qeyd edeyim ki, Ermənistan hökumətinin Daşnaksütunun Avropalı nümayəndələrinin ölkəyə girişinə qadağa qoyması ilk hal deyil. Ötən il Daşnaksütunun Fransadakı erməni təşkilatlarının əlaqələndirmə şurasının həmsədri Murad Papazyan da Ermənistana buraxılmamışdı. Əgər xatırlayırsınızsa, bax belə hadisələr baş verir. İndi, ruslar danışıqlara mani olmaq və reinteqrasiya prosesini əngəlləmək, Qərbin təklif etdiyi Bərdə-Ağdam-Xankəndi humanitar yolunun açılmasının qarşısını almağa fokuslanıb. Bunun üçün Qarabağ ermənilərinin iştirakı ilə mitinglər təşkil edilir, Qərbin təşəbbüsü ilə keçirilən danışıqlar prosesini bloklamaq üçün cəhdlər olunur. Rusiyanın bu mövqeyindən ruhlanan Ermənistandakı bəzi siyasi qüvvələr yeni müqavimət hərəkatı yaratmağa hazırlaşır. Bunu parlamentdə təmsil olunan Ermənistan blokunun deputatı Gigan Manukyan deyib. Əlavə edib ki, Rusiya Xarici İşlər Nazirliyinin bəyanatından aydın oldu ki, Qarabağın Azərbaycanın tərkibinə verilməsi Paşinyanın qərarıdır. Bu vəziyyətdə həm Rusiya, həm də Qərb öz maraqlarını həyata keçirməyə çalışır. İctimaiyyət arasında narahatlıq artıb, Paşinyanın siyasəti ilə bağlı fikir ayrılığı var və bunu son sorğularda təsdiqləyir, deyə qeyd edildiyim kimi Manukyan bildirib əziz tamaşaçılar və belə anlaşılır ki, məhz Qərbin mövqeyinin daha konstruktiv, Rusiyanın isə əksinə, belə desək, təxribat yönümlü olduğunu düşünür və iddia eləyir. Ermənistan, Türkiyə ilə sərhəddə yerləşən Marqara Keçid məntəqəsində aktiv tikinti işləri aparır. Bunu Ermənistanın Dövlət Gəlirləri Komitəsinin rəhbəri Rüstəm Badasyan deyib. Yaxın vaxtlarda tikinti işləri başa çatacaq, hazırda konkret tarixlər barədə heç nə deyə bilmərəm, deyə o bildirib. Badasyan Ermənistan tərəfində tikinti başa çatdıqdan sonra sərhədin açılıb-açılmayacağı ilə bağlı suala isə cavab verməyib. Bu, Dövlət Gəlirləri Komitəsinin funksiyasına daxil deyil. Komitənin vəzifəsi gömrük nəzarəti üçün lazımi şəraiti təmin etməkdir. Bax belə. İndi, əziz tamaşaçılar, Fransadan yenidən həddini aşan bir açıqlama var. Fransa Zəngəzurda, Qafanda və Gorusda konsulluq açaraq Ermənistanın ərazi bütövlüyünü qorumaq üçün mühüm addım ata bilər. Belə bir sərsəm təkliflə Fransa Milli Assambleyasında Fransa-Ermənistan dostluq qrupunun sədri Anne-Laurence Petel və Senatda analoji qrupun sədri Gilbert Gluck-Devinas çıxış edib. Onlar Fransanın xarici işlər naziri Ketin Kolonnaya rəsmi məktub göndərib. Bildiriblər ki, bu, regionun sabitliyi istiqamətində güclü addım olmaqla yanaşı, Fransa ilə Ermənistan arasında əməkdaşlığın inkişafı baxımından dəyərli farpost olacaq. Bax belə, yenə də gördüyünüz kimi sərsəm, yenə də həddini aşan açıqlamalar. İndi, onu da qeyd edeyim, əziz tamaşaçılar, Prezident İlham Əliyev hazırda Şuşa rayonunda səfərdədir. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb, Prezident İlham Əliyev iyulun 21-də
Şuşa rayonunun Daşaltı kəndinin yenidən qurulması ilə bağlı görüləcək işlərlə tanış olub. Daşaltı kəndində özəl investisiya hesabına inşa ediləcək yeni yaşayış kompleksinin və turizm obyektlərinin təməli qoyulub. 90 çarpaylıq Şuşa şəhər xəstəxanasında və Şuşa şəhər 960 şagird yerlik bir nömrəli tam orta məktəbdə aparılan tikinti işləri ilə tanış olub ölkə başçısı. Bax belə Şuşada səfərdədir qeyd etdiyimiz kimi ətraflı məlumatları və görüntüləri də gün ərzində təqdim edəcəyik sizə. İndi Salam Bakuda sıra gəldi çatdı dünya gündəminə görə dünyada nələr baş verir. Xüsusən də təbii ki Ukrayna məsələsi diqqət mərkəzindədir və Ukrayna ordusu cəbhənin Donetsk istiqamətində muzlu ermənilərdən təşkil edilən Arbat batalyonunu darmadağın eləyib. Bu barədə Ermənistanın Raparak nəşri məlumat verib. Ukrayna Silahlı Qüvvələri tərəfindən də Arbatın məhv edilməsinə dair rəsmi açıqlama veriləcəyi istisna deyil. Xatırladım ki, yolun ikisində Moskvadakı erməni kafedralında keçirilən mərasimdə muzlu ermənilərdən təşkil edilən Arbat batalyonunun Ukraynadakı döyüşlərə yola salınmasını əks etdirən görüntülər paylaşılmışdı. Sözü gedən batalyonda Ermənistan vətəndaşları ilə yanaşı Rusiyanın işğal etdiyi Abxaziyadan olan etnik ermənilərin də olduğu bildirilib. Eyni zamanda Rusiya mənbələri Ukraynanın işğal olunan ərazilərində könüllü erməni batalyonları yerləşdirildiyini təsdiqləyiblər. Bugün Ermənistanın öz mediası bu batalyonda artıq bu cür zərbələr aldığını elan edir. Bir qədər sonra yəqin ki, Ukrayna tərəfi də rəsmi məlumat yayacaq bu barədə. İndi Rusiya tərəfində vəziyyət necədir? Rusiya artıq bir aydır yenidən Ukraynanın Xarkov vilayətini ağır silahlardan atəşə tutur, bölgəyə raket zərbələri endirir. Vilayətin ötən il işğaldan azad edilmiş əraziləri 3 gündür yenidən Rusiyanın hücumuna məruz qalıb. Biz deyirik. Xarkov şəhərinə tez-tez S-300 Zenit raket kompleksləri vasitəsilə zərbələr endirilir. Rusiya ilə sərhəddə yerləşən yaşayış məntəqələrinə gəlincə, bu ərazilərin atışa tutulması halları artıb. Məsələn, 30-a yaxın yaşayış məntəqəsi hər gün atışa tutulur. Həmin yaşayış məntəqələri artıq fiziki olaraq mövcud deyil, çünki orada hər şey məhv edilib. Dağıdılmış tikililərə gəlincə, bizim vilayətdə 30 mindən çox tikili məhv edilib. Bundan başqa 500 mindən çox insan məcburi köçkünə çevrilib. Onlar daha təhlükəsiz ərazilər tapmağa çalışırlar. Məcburi köçkünlərin bir hissəsi Kupyanskdandır. Çünki cəbhə xətti həmin ərazidən keçir. Hazırda Kupyanskda vəziyyət ağırdır. Düşmən artıq uzun əməliyyatlarına başlayıb. Onlar bu əməliyyatlar zamanı nizam bölmələrdən istifadə edirlər. Buna baxmayaraq, Ukrayna Silahlı Qüvvələri bu hücumların qarşısını alır və həmin bölmələri sistemli şəkildə məhv edir. Düşmən indiyədək bu istiqamətdə bizim heç bir mövqeyimizi ələ keçirə bilməyib. Bəli, boz donalar artıb. Çünki hərbi əməliyyatların miqyası genişlənib. Противник около недели назад. Düşmən təxminən bir həftə əvvəl Kupyansk, Svatova və liman istiqamətlərində hücumları artırıb. Həmin istiqamətlərdə 100 mindən çox işğalçı qüvvə var. Onlar 1000 tanka, 600 artilleriya və reaktiv yayılım sistemlərinə malikdirlər. Hazırda ən çox Kupyansk istiqaməti atəşə tutulur. Düşmənin əsas məqsədi Askol çayının digər tərəfində yerləşən Ukrayna hərbi birləşmələri ilə digər bölmələr arasında əlaqəni kəsmək, həmçinin Kupyansk Uzlovaya dəmir yolu xəttinə çıxmaqdır. Bu dəmir yolu Rusiyadan işğal altındakı Luqansk vilayətinə tədarüklərdə mühüm rol oynayır. Bundan başqa, düşmən bu istiqamətə elit hava desant qüvvələrini göndərir. Rusiya ümid eləyir ki, bununla Ukrayna silahlı qüvvələrinin diqqətini Baxmut, Melitopol və Berdyansk istiqamətlərində həyata keçirdiyi hücum əməliyyatlarından yayındıra biləcək. Kupyansk istiqamətində məhbuslardan ibarət olan Storm Z bölmələrindən fəal şəkildə istifadə olunur. Storm Z xüsusi hərbi şirkəti Rusiyanın müdafiə naziri Sergey Şaygu tərəfindən təsis edilib. Wagner'dan fərqli olaraq, bu hərbi şirkətin döyüşçülərinin hazırlıq, silahlanma səviyyəsi dəfələrlə pisdir. Onlar ön xəttdə hücuma keçirlər. Onların arxası ilə boz zonalara hava desant qüvvələrinin bölmələri daxil olmağa çalışır. Lakin düşmən bu istiqamətdə ciddi nailiyyət əldə etməyib və orada ağır döyüşlər gedir. Qeyd edeyim ki, hazırda ən ağır döyüşlər elə Kupyansk rayonu istiqamətində gedir. Əziz tamaşaçılar, bunu da bildirmiş olaq. İndi buraxılışımıza davam edirik elə Rusiya və Ukraynadan sizə sonuncu məlumatları çatdıracağım. Belə bir xəbər var, ümumiyyətlə, ötən günlərdə də biz danışdıq ki, Rusiya ilə İran arasında münasibətlər bir qədər gərginləşir. İran xüsusilə Rusiyanın müəyyən reaksiyalarını, belə desək, adekvat qiymətləndirəcəyi ilə bağlı bir açıqlamalar da verdi. Ötən gün danışdıq ətraflı və belə bir çıxış var, deyir Rusiya
tarix boyu İrana xəyanət edib. Bu sözleri İran Parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının üzvü Əhməd Əbayi Rusiya və Körfəz Əməkdaşlıq Şurasının Moskva bəyanatına cavab olaraq deyib. Qətiyyətlə deyirəm ki, tarix boyu biz Rusiyadan xəyanətdən başqa heç nə görməmişik. Müharibə dövründə İraqı silahlandırdılar və bizə qarşı çıxdılar. Sanksiyaların müzakirəsində ruslar veto qoymadılar. Sanksiyalara imza attılar və ölkəmizi bugünə saldılar, deyə milletvekili bildirib. O, həmçinin İran Xarici İşlər Nazirliyini Rusiyaya qarşı daha sərt mövqe tutmağa çağırıb. Onda deyim, Moskvada Körfəz Əməkdaşlıq Şurasının 6-cı strateji toplantısının bəyanatında Körfəzdə yerləşən Kiçik Tum, Böyük Tum və Əbu Musa adalarının Birləşmiş Ərəb Əmirliklərinə məxsus olduğu bildirildi. Rusiyanın bu bəyanatı imza atması isə İranın kəskin narazılığına səbəb oldu. İran bunun ardınca Rusiyaya qarşı kəskin ittihamlar səsləndirməyə başlayıb. Hətta İran Xarici İşlər Nazirliyi buna cavab olaraq Ukraynanın ərazi bütövlüyünü tanıdığını da elan etdi, əziz tamaşaçılar. İran və Rusiya arasında münasibətlər hələ ki bu istiqamətdədir, inkişaf olduqca sizə təqdim edəcək. İndi dünyanın danışmadığımız nöqtələrində nələr baş verir, sürətli və qısa şəkildə dinləyib yenidən studiyamıza qayıdırıq. Kırım körpüsü nəqliyyatın hərəkəti üçün yenidən bağlanıb. Ötən gün ərzində ikinci dəfə körpüdə hava hücumu xəbərdarlığı barədə anons verilib. Operativ qərargah sürücüləri körpünü tez bir zamanda tərk etməyə çağırıb. RT telekanalının baş redaktoru Margarita Simonyan və jurnalist Kseniya Sapçaka qarşı suiqəst hazırlanması ilə bağlı açılan cinayət işi üzrə daha bir nəfər saxlanılıb. Bu barədə Kommersant məlumat yayıb. Bildirilib ki, saxlanılan yeni yetmə Moskva məktəblərindən birinin 10-cu sinif şagirdidir. Nəşr bildirir ki, o sentyabrın 14-ünə dək istintaq təcridxanasına göndərilib. İndiyə dək yeni yetmə xuliqanlıq maddəsi ilə 2 cinayətdə ittiham olunur. Birləşmiş Ştatlar F-16-nın Ukraynaya tədarükü üçün mümkün vaxtı açıqlayıb. Qırıcıların transferi ilin sonuna qədər başlaya bilər, lakin onların münaqişənin gedişatını dəyişməsi ehtimalı yoxdur. Bunu Fox News telekanalına müsahibəsində Birləşmiş Ştatlar Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby deyib. Daha əvvəl Volodymyr Zelenskinin ofisinin rəhbəri Andrey Yermak bildirmişdi ki, Ukrayna ilin sonuna qədər ilk F-16-ları almağa ümid edir. İran Molla rejiminin uşaqları döyüşlərə cəlb etdiyini sübuta yetirən foto ortaya çıxıb. Bu barədə Azad İran Telegram kanalı məlumat verib. Foto Sepahın Quds qanadının öldürülmüş komandanı Qasım Süleymaninin müharibədə uşaqlardan istifadəsini sübut edən sənəddir. Sepahın aerokosmik qüvvələrinin komandanı General Əmir Əli Hacızadə etiraf edib ki, İran-İraq münaqişəsində ölənlərin 20% məktəblilər olub. İsrailin baş naziri Benjamin Netanyahu Türkiyəyə səfər edəcək. Bu barədə Türkiyə prezidentinin ofisi məlumat yayıb. Netanyahu Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanla görüşəcək. Tərəflər regional və qlobal məsələlər ətrafında fikir mübadiləsi aparacaqlar. Qeyd edək ki, Mahmud Abbas Türkiyəyə iyulun 25-də, Netanyahu isə iyulun 28-də gedəcək. Çinin Xarici İşlər Naziri Tsin Gan barəsində cinayət işi açılıb, məlumatı xarici media yayıb. Bildirilib ki, nikahdan kənar əlaqələri barədə xəbər yayıldıqdan sonra o yoxa çıxıb. Qeyd edək ki, Birləşmiş Ştatlarla Çin arasında münasibətlərin qaydaya düşdüyü barədə informasiya yayıldıqdan sonra 57 yaşlı diplomatın yoxa çıxması barədə məlumatlar yayılıb. Çin Xarici İşlər Nazirliyi məsələyə hələ ki rəsmi münasibət bildirməyib. Rusiyanın paytaxtı Moskvanın mərkəzində naməlum PUA görüntülənib. Bu barədə Kanal 360 məlumat yayıb. Pilotsuz uçan aparat Strasnoy bulvarı üzərindən uçub, deyə telekanalın açıqlamasında bildirilib. Binaların üstündən uçan kvadrokopterin göründüyü daha bir videoda yayımlanıb. İspanyada məhkəmə məşhur müğənni Shakira'ya qarşı istintaq işi qaldırıb. Shakira gəlir və sərvət vergisi fırıldaqçılığı ilə ittiham olunur və ona 8 il həbs cəzasının verilməsi istənilir. Shakira'nın 2018-ci ilə qədər gəlir və sərvət vergisi ilə bağlı fırıldaqçılığı etdiyi iddia olunur. Məhkəmə istintaqla bağlı başqa təfərrüatı açıqlamayıb. Salam Bakudasız, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Buraxılışımıza davam edirik. Sıra ölkə gündəmindədir. Azərbaycan Dövlət Televiziyasının aparıcısı Natəvan Babayeva ötən gün vəfat etdi, əziz tamaşaçılar. Bu barədə onun yaxınları məlumat veriblər. Bir daha qeyd edeyim, teleaparıcı iyulun 20-sində
günorta saatlerinde dünyasını değişip, merhumun neşi məhz Salyan rayonunda dəfn olundu. Qeyd edim ki, tanınmış jurnalist bir neçə ildir məhz xərçeng xəstəliyindən əziyyət çəkirdi. İyulun 6-sında müalicə üçün Türkiyəyə getməliydi və Bakı Hava Limanında halı pisləşdi. Ona göre de paytaxtdakı xəstəxanaların birinin reanimasiya şöbəsinə yerleştirilmişti ve ötən gündə qeyd etdiyimiz kimi dünyasını dəyişdi. Allah rəhmət eləsin deyirik. Ve buraxılışımıza deməli görüntülərlə davam edirik. Baxaq. Allah bir daha rahmet eylesin deyirik ve devam edirik buraxılışımıza indi. Milli Elmlər Akademiyasının ex-prezidenti Ramiz Mehdiyevin adı qurumun saytındakı sabiq prezidentlər siyahısında yer almayıb. Çox maraqlıdır. Akademiyanın Science.gov.az portalında qurum haqqında olan bölmədə keçmiş 10 prezidentin adı yer alıb. Lakin Ramiz Mehdiyevin adı həmin siyahıda qeyd olunmayıb. Məsələyə aydınlıq gətirmək üçün Akademiyanın hazırki prezidenti İsa Həbibəyli ilə əlaqə yaratmağa çalışdıq, ancaq zənglərimizə cavab vermədi. Daha sonra isə qurumun vitse prezidentlərinə zəng etdik. Baxaq. Soruşlarımızın o işdən məşğul olandan soruşlarım indi. Sizin məlumatınız yoxdur, ümumiyyətlə? Yox, məlumatım yoxdur. Bu da gəlmiş, ona izlasıydı, bir danışma imkanı yoxdur. Xəbərim yoxdur, açıq deyim. Sual olunur, görəsən Ramiz Mehdiyev necə məsələdən xəbərdardır mı? Sualımıza cavab tapmaq üçün akademikin özü ilə əlaqə yaratmağa çalışdıq, ancaq zəngimizə başqa adam cavab verdi. Onu da xatırladım, Ramiz Mehdiyev 2019-2022-ci illərdə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti olub, baxmayaraq ki, hazırda saytda prezidentlər, köhnə prezidentlər siyasında adı yoxdur. Bax belə, bununla da Salam Bakunu bu günlük və bu həftəliyi yekunlaşdırırıq. Gün ərzində xəbərlərin davamını Baku News-dan almağa davam edəcəksiniz. Bələdçiniz mən idim, İslam Qədirli, qismət olsa növbəti həftə yenə də eyni saatda və eyni məkanda görüşənə dək. Sağ olun, xəbərlə qalın.